Cümlə üzvləri nədir? Ümumiyyətlə, Azərbaycan dilində 5 dənə cümlə üzvümüz var. Mübtəda, xəbər, tamamlıq, təyin, zərflik. 5 cümlə üzvümüz var. Bu cümlə üzvləri 2 yerə bölünür. Yazmaq ki, təzəsini götürək. Hələ bunu yoxlamışsınız da. Cümlə üzvümüz var. Deməli, baş üzvlər var. Baş üzvlər. Bir də ikinci dərəcəli üzvlər var. İkinci dərəcəli üzvlər. Cümlə üzvləri iki yerə bölünür. Baş üzvlər, ikinci dərəcəli üzvlər. Baş üzvlər mübtəda və xəbərdir. Mübtəda, bir də xəbər. İkinci dərəcəli üzvlərimiz isə tamamlıq, təyin, zərflikdir. Tamamlıq, təyin, zərflik. Zərflik. Zərf yoxa, zərf nitkisəsidir, zərflik cümlə üzvləridir. Ümumiyyətlə, əgər hər hansı bir söz cümlə üzvidirsə, demək bu əsas nitkisəsidir. Yəni, cümlə üzvü olmaq üçün o suala cavab verməlidir. Əsas nitkisələrin sualları olduğuna görə, əsas nitkisələri cümlə üzvləri olur. Biz bugün baş üzvləri öyrənəcəyik, mübtədana xəbəri. Ümumiyyətlə, bu dərsi, bax, mübtəda xəbər, tamamlıq, təyin, zərflik, bu dərsi sintetik əlaqələr dərsində demişdim. Bu dərs bir ailədir. Bu cümlə üzvlərinin özü bir ailəyə bənzədirik. Bir ailədir. Cümlənin baş üzvləri, ailənin baş üzvləri. Kim olur ailədə? Baş üzvlər, ata, ana. Cümlənin baş üzvləri mübtəda və xəbərdir. Burada da ana, ata. Mübtəda anadır, xəbər atadır. İkinci dərəcəli üzvlər, bunlar artıq övladlarıdır. Yəni, tamamlıq, təyin, zərflik. İkinci dərəcəli üzvlər tamamlıq, təyin, zərflikdir. Ailənin baş üzvləri mübtəda xəbər olduğuna görə, deməli, mübtəda xəbər qrammatik əsas sayılır. Yəni, o cümlədə mübtəda və xəbər varsa, deyirik ki, bu cümlənin qrammatik əsası var. Yəni, mübtəda və xəbər. Aydın oldu mu? Baş üzvlərimiz hansılar oldu? Mübtəda və xəbər. Bunlar baş üzvdür, ata və anadır. İstəyirsiniz, mən bir də bu silməmiş bir düstur kimi vaxt boşumu. Mübtəda, mübtəda, xəbər. Ailənin baş üzvləridir. Mübtəda anadır, mübtəda anadır. Xəbər isə atadır. Hər ikisi başdır. Ancaq mübtəda xəbərdə mübtəda ana olduğuna görə, ana müqəddəsdir. Deməli, mübtəda əsas tərəfdir, həmişə. Həmişə mübtəda əsas tərəfdir. Çünki mübtəda anadır, dirəkdir, ailənin dirəkdir. Xəbərdən ox çəkilir mübtədaya. Yəni, hər ikisi baş üzv olmağına baxmayaraq, xəbər belə mübtədadan asılıdır. İkinci dərəcəli üzvləri tamamlıq, təyin, zərflikdir, yəni övladlarıdır. Cümlənin ikinci dərəcəli üzvləri ola da bilər, olmaya da bilər. Bunlar övladlarıdır. Yazaq bura, övladları yazaq. Tamamlıq, zərflik, zərflik, bir də təyin. Bax, ikinci dərəcəli üzvlər övladlar. Ən çox ailədə kimdən qorxur? Atadan. Deməli, tamamlıq, zərflik, təyin aslıdır xəbərdir. Hər ikisi baş üzvdür mübtədanın xəbər. Amma balalar ən çox axtadanı qorxur. Deməli, tamamlıqdan xət çəkiləcək xəbərə. Tamamlıq olacaq aslı. Çünki övladda axı. Xəbər atada axı. Tamamlıqla xəbər, bəli, xəbər olacaq əsasdır. Zərflik ikinci dərəcəli üzvdür axı. Qorxacaq, övlad qorxur atadan da ən çox. Deməli, zərflik aslı tərəf olacaq. Xət çəkiləcək xəbərə, xəbər olacaq əsas. Təyin. Övladda axı, çəkiləcək xəbərə. Təyin olacaq aslı tərəf, xəbər olacaq əsas tərəf. Təyində bir istisnanı deyim. Təyin fikir verin, üçüncü yazdım. Evin son beşi idi. Son beşi də biraz ərköyündür. Son beşi ərköyün olduğuna görə bu təyin hər birinin yanında gələ bilər. Yəni, təyin
xəbərin yanında gələ bilər. Xəbər əsaslı təyin aslıdır. Təyin ola bilər, zərfliyin yanında gəlsin, qardaşın yanında gəlsin. Yenə də təyin aslıdır, onda zərflik əsas olacaq. Təyin ola bilər, tamamlığın yanında gəlsin. Təyin yenə aslıdır, tamamlıq onda əsas olacaq. Təyin mübtədanın yanında gəlsin. Təyin aslıdır, mübtəda əsas olacaq. Əslində, ikinci dərəcəli üzvlər uzlaşır xəbərlə. Ancaq təyinsə hər biri ilə uzlaşa bilər. Evin son beşi idi, son beşiyə heç nə demirik. Qaydanı bəzən son beşi ilə pozur. Son beşiyə heç nə demədiyinizə görə o hər birinin yanında gələ bilər. Fikir verin, mübtəda iki şey ilə əlaqələnir. Bir xəbərdən mübtədaya çəkilə bilər xəbərlə. Bir də evin son beşi ilə təyinlə. Mübtəda axı anadır. Hər iki halda mübtəda əsasdır. Bu oxuların başı sizə çox kömək olacaq. Bax, oxun başına diqqətli olun. Mübtəda hər zaman əsasdır. Heç nədən asılı deyil. Axı ana müqəddəsdir. Və mübtədaya ox iki zaman, iki yerdə çəkilə bilər. Bir xəbərdən mübtədaya, bir də təyindən mübtədaya. Təyin hər zaman asılı vəziyyətdədir. Fikir verin, təyin hər zaman asılıdır. Çünki təyindən xətt çəkilir. Təyin, indi deyəcəm, təyin təyinlənəndən əvvəl gəldiyinə görə təyin hər zaman asılı olur. Xəbər bircə dəfə asılı olur. O da mübtədanla əlaqələnəndə. Başqa hallarda balalarla əlaqələnir və onda əsas tərəf olur. Aydın oldu mu? Hər zaman mübtəda əsas olaraq qalır. Təyin hər zaman asılı olaraq qalır, çünki təyin yanındakı ilə əlaqələnir. Yanında hansı gəlsə, ona xətt çəkiləcək. Xəbər həm asılı, həm əsas tərəf olur. Tamamlıq zərflik də asılı tərəf olur xəbərlə əlaqələnəndə. Əsas tərəf olur təyinlə əlaqələnəndə. Aydın oldu mu? Cümlənin əsasını nələr qurdu uşaqlar? Mübtəda və xəbər. Deməli, mübtəda və xəbər cümlənin baş üzvləridir və bunlar cümlənin qramatik əsası sayılır. Yəni, qramatik əsas. Belə, indi biz keçək mübtədaya, bu baş üzvləri danışaq gibi. Keçək mübtədaya. Mübtəda. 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 Cümlənin baş üzvüdür və yaxlar dedi ki, ən müstəqil üzvdür. Anada axı müqəddəsdir. Mübtəda ən müstəqil üzvdür, heç nədən asılı deyil. Mübtədadan asılıdır, xəbər və təyin. Evin son beşiyi bir də xəbər. Mübtədanın altından bir düz xətt çəkilir. Mübtədanın sualları kim, nə, bir də hara sualına cavab verir. Hansı halın suallarıdır? Adlıq alın suallarıdır. Kim, nə, hara adlıq alın sualıdır. Deməli, mübtəda adlıq alınla ifadə olunur. Xitab dərsində demişdi, elə xitabla mübtəda alınma görə bir-birinə oxşayır ki, ikisi də adlıq halda olurlar. Deməli, kim, nə, hara mübtədanın sualıdır və ismin adlıq alıdır. Kim canlıya verilir, nə cansıza verilir, heyvanlar belə bizdə cansız gedir Azərbaycan dilində. Hara isə yer bildirəndədir. Bu hara sualına çox diqqətli olun. Hamının çaşdığı yer hara sualıdır. Çünki hara sualı deyilir zərfliyindir. Zərfliyin deyil, zərfin var. Zərf nitq səsidir. Zərfin var. Zərflik cümlə üzvüdür. Balalarda xır, cümlə üzvlərdir. Zərfliyin hara sualı yoxdur. Hara gördünsə mübtədanındır. Kimə sual verir? Məsələn, deyirəm ki, Yasin qulaq asır. Qulaq asır. Düzdür Yasin? Yasin qulaq asır. Nədir? Qulaq asır. Birinci xəbəri tapırım. Kim qulaq asır? Yasin. Kim sualı mübtədan sualdır. Və belə deməyin, kim Yasin? Deyirsən, düz çıxdı. Amma uzun cümlələrdə gördünüz ki, keçən səfər imtihan eləyəndə çoxumuzda səhv çıxdı. Uzun cümlələrdə səhv çıxır. Yəni, tapa bilmirsən mübtədanı tamamlıqla, başqa cümlə üzvü ilə qarışdırırsınız. Ona görə mübtədanın sualını verəndə götürün xəbərlə uzlaşdırın. Bax, kim qulaq asır? Cavab çıxır. Yasin qulaq asır. Cavab çıxdısa, deməli mübtədadır.
verək. Məsələn, deyirəm ki, ne deyək ki, it hürür. Birinci xəbəri tapıram. Nədir? Hürür. Nə hürür? Görsünüz, nə hürür xəbərlə uzlaşdırdım. Cavab çıxdı, it. Onda rahatlıqla cavab çıxır. Nə sualına cavab verdi? Hara sualına cavab verən söz mübtədadır. Bax, çaşmayın. Məsələn, deyirəm ki, Gəncə böyükdür. Gəncə şəhəri böyükdür. Bəlkə yazardım. Yazsaq, Gəncə şəhəri böyükdür. Gəncə şəhəri böyükdür. Böyükdür. Birinci mütləq xəbəri tapıram. Necədir? Böyükdür. Hara böyükdür. Xəbərlə uzlaşdırdım. Hara böyükdür. Cavab verir. Gəncə şəhəri. Niyə bir yerdə götürdüm? Söz birləşməsi daxil. Gəncə şəhəri, Gəncəlin şəhəri. İkinci növ ismi birləşmədi bəli. Ona görə mübtəda götürdüm. Hara sualına cavab verdi. Görsünüz, hara sualına cavab verdi? Mübtədadır. Məsələn, sizə belə bir cümlə verə bilərəm. Çox çaşılan yer buradır. Belə bir cümlə verə bilər. Mən ora gedirəm. Belə bir cümlə verəcək. Mən ora gedirəm. Birinci mütləq xəbəri tapırıq. Girməlisən, edin, böyünə salam verməlisən də gedirəm. Ataya salam versən. Nə edirəm? Gedirəm. Kim gedirəm? Bəli, mübtədən uzlaşdırıb. Kim gedir? Mən. Mübtədə. Ora gedirəm, sual çıxır, hara gedirəm. Harada mübtədandı axı. Onda bilin ki, sən mübtədanı tapmısan da mən gedirəmdir. Hərəkət eləyən ora deyil ki, hərəkət eləyən məndir. Mən gedirəm, mən mübtədadır. Ora gedirəm, hara sualına cavab versə də əslində haraya gedirəmdir. Burada yönlük hal gizlənib. Haraya gedirəm. Cavab verir, oraya gedirəm. Bəli, bu cümlə özü bir kimi zəhvlikdir. Yəni, hara sualına cavab verir. Amma əslində, a, ə, yönlü yalı gizlənirsə, o zəhvlikdir. Yəni, bu haraya sualıdır, yönlü yalı gizlənə bilər. Biz zərf dərsində öyrənmişik ki, ora, bura, orada yönlü yalı gizlənə bilər. O zəhvlikdir. Məsələn, mən irəli gedirəm. İrəliyə gedirəm də orada. Yönlük hal artırırsan, irəli gedirəm hara sualına cavab versə də, əslində haraya sualına cavab verir. Mübtədanın sualı haraya deyil, haradır. Ona görə diqqətli olun. Hara sualı, burada Gəncə şəhəriyə böyükdür deyə bilmirsən axı. Gəncə şəhəri böyükdür, hara böyükdür, Gəncə şəhəri. Burada hara sualına cavab verir, mübtədadır. Burada hara sualına cavab versə də, mən ora gedirəm. Hara sualına cavab versə də, əslində mən oraya gedirəm də, haraya gedirəm. Hə, bu mübtəda deyil, bu zəhvlikdir. Aydın oldu uşaqlar, bax, bunu çaşmayın. Belə, mübtədalarımız belə. Gəldik, hə, mübtəda silməmişdim ki, mübtədanın ifadə vasitələri. Bəzən bu adama ağır gəlir bu sual, mübtədanın ifadə vasitəsi var, bu nə deməkdir? Mübtədanın ifadə vasitəsi deyəndə uşaqlar, sən mübtədanı tapmısan, mübtədanın ifadə vasitəsi odur ki, mübtədə hansı nitq hissəsi ilə ifadə olunubsa, deyəcəksən ki, onu ilə ifadə olunub. Baxın, Yasin qulaq asır cümləsində biz mübtədanı tapmışıq Yasin. Yasin hansı nitq hissəsidir? İsim. Mübtədanın ifadə vasitəsi isimdir bu cümləmdə. İt hürür. Mübtədan nədir? İt. İsim, bəli. Mübtədanın ifadə vasitəsi isimdir. Mən ora gedirəm. Mübtədan hansıydı? Ora yoxsa mən? Mən. Hansı nitq hissəsidir? Əvəzlik. Mübtədanın ifadə vasitəsi əvəzlikdir. Mübtədanın ifadə vasitəsi isim, sifət, say, əvəzlik, zərf də ola bilər. Feillərdən feili sifətlə məsdər olur. Feili bağlama olmur. Keçən səhvə yazsın, bax, səhvə səhv elədiyim. Feili bağlama yalnız və yalnız zərflik olur. Feili bağlama zərflik olur. Feillər, deməli, mübtədanın, mübtədan nə ilə ifadə oluna bilmir?
Feilin təsriflənən formaları ilə istəyirsiniz yazım yadda qalsın. Təsriflənən. Təsriflənən forma, yəni nə deməkdir? Bəli, şəkillər. Yəni şəkillərlə ifadə oluna bilmir. Bir də ki, feili bağlama ilə ifadə oluna bilmir. Feili bağlamanı. Feili bağlama həmişə və həmişə zərflik olur. Şəkillərdəki həmişə xəbər olur. Yerdə qalan məsdər, feili sifətdə mübtədə ola bilər. Məsələn, istəyirsiniz, məsdərə misal yazın. Deyirəm ki, yaşamaq yanmaqdır, yanasan gərək. Yaşamaq yanmaqdır, yanmaqdır, yanasan gərək. Xəbəri qapağın nədir? Yanmaqdır, yanmaqdır, yaşamaq. Mübtəda. Mübtədanın ifadə vasitəsi məsdərdir. Baxın, maqməkdir, məsdərdir. Sonra, məsələn, eləsi xoşuma gəlir. Əvəzliyə yazmışam, yəni, yox, yenə də yazmayım. Eləsi xoşuma gəlir. Xoşuma gəlir. Birinci xəbəri tapın. Neydir? Xoşuma gəlir. Nə xoşuma gəlir? Eləsi. Ya kimdir insan nəzərdə tutursunuzsa? Elə hansı nədir ki, səsidir? Əvəzlik. Say da olur. Məsələn, deyirəm ki, 5-cilər bizə gəldilər. Kim bizə gəldilər? 5-cilər. Say olur. Sonra nə istəyirsiniz? İstəyirsiniz zərflə misal deyim. Deyirəm ki, ora təmizdir yazın. Eyni cümləyə bir dənə də yazın, görün, fərqi bilirik. Ora təmizdir, bir də deyirəm ki, ora git. Hə, yaxşı oldu. Elə bu cümlənin ikisinə də baxın. Ora təmizdir, bir də ora git. Birinci cümlənin xəbəri, birinci mütləq xəbəri tapırıq, mütləq. Ora təmizdir. Necədir? Təmizdir. Hara? Hara? Ora. Kim nə hara nəyin sualı idi? Mübtədanın. Bəli, ismin deyil. Cümlə üstü kimi mübtədanın. Hara burada mübtədadır. İndi ikinci cümləyə bax. Ne et? Get. Kim getsin? Sən getsin. Birinci mübtədanı xəbərlə uzlaşdıram. Ora hərəkəti eləmir ki, sən eləyirsən də hərəkəti. Hərəkəti eləyəni tapmalıyım. Get. Kim getsin? Sən. Yoxdur mübtəda. Ürəyimdə artırdım. Ora get. Haraya get. Əslində bu hara sualına cavab versə də hara get. Əslində harayadır. Yönlü kalı gizlənib. Ora get, yəni oraya get. Bu şey zəhlikdir. Yəni hər ikisi ora sualıdır, ora sözüdür. Diqqətli olun, burada oraya təmizdir deyə bilmirsən. Haradır, hara mübtədadır. Ora get. Haraya getdi əslində. Yəni, biz bilirik ki, ora, bura, burada irəli, geri, yönlü kal gizlənə bilər. Ürəyində artıq biləsən ki, bura zəhlikdir. Mübtədanın ifadə vasitəsi, hansı nitki səsidir uşaqlar burada? Mübtədanın ifadə vasitəsi? Ora, zəhv. Ora, ora, bura, sağa, sola, irəli, geri. Mübtədanın ifadə vasitəsi zəhvdir. Əslində, zərfə misal çəkmək istəyirdik, gəldik, dərinliyə girdik. Deməli, mübtədanın ifadə vasitələri təsriflənən feillərlə feili bağlamadan başqa hamısı ola bilər. Məsələn, feili sifət də ola bilər. İstəyirsiniz, bir də feili sifətə yazın. Məsələn, oxuyan, ləman gəldi, yazıq. Ləman kimi olar. Ləman kimi olur. Gəl, qızım, gəl. Gəl. Sağ ol, Allah manda. Ləman kim olur? Kim ləman kim olur? Oxuyan. Bəli. Nədir? Ləman kim olur? Kim? Oxuyan. Mübtədadır. An, ən. Nə şəkilsin? Feilisfət. Mübtədam nə ilə ifadə olur? Feilisfət. Aydın oldu uşaqlar bura qədər. Belə. Keçək mübtədan ifadə vasitələri dedim. Nə edeyim indisi? Mübtədalar quruluş isə iki cür olur. Sadə və mürəkkəb. Hər yeri doldurduq. Ev yox. Sadə və mürəkkəb. Ümumiyyətlə, 5 cümlə üzvimiz var. 5-i də sadə və mürəkkəb olur. Mübtədalar dində sadə və mürəkkəb olur. Sadə mübtəda bir nitq hissəsi ilə ifadə olunur. Əgər söz birləşməsidirsə, buna mürəkkəb mübtəda deyəcəm. Baxın, yazmışım. Yaşamaq yanmaqdır. Mübtəda bir nitq hissəsidir. Sadə də mürəkkəbdir. Sadə. Sadə mübtəda. Çünki bir nitq hissəsidir.
Eləsi bu da sadədir. Yasin sadədir, iç sadədir, nəsən. Aysa, Gəncə şəhəri böyükdür, Gəncə şəhəri söz birləşməsidir. Biz buna necə miqdadlar deyəcəyik? Mürəkkəbliklər. Baxın, feili sifət sadə miqdadadır, bir sözdür. Feili sifət tərkib olsa, yəni bunun qabağına bir söz artıraq, çox oxuyan ləman kimi olar və s. Qarşısında söz olsaydı, feili sifət tərkib olsaydı, onda söz birləşməsi olacaqdı, onda mürəkkəb olacaqdı. Yəni, söz birləşməsi ilə ifadə olunanlar mürəkkəbdir, nitq hissəsi ilə ifadə olunanlar sadədir. Bildi ya, uşaqlar? Mübtəda bu qədər. Keçək xəbərə. Keçək. Keçdik. Keçək xəbərə. Xəbər. Xəbər cümlənin baş üzvlərindən biridir. Cümlənin qramatik əsasında mübtəda və xəbər. Xəbərin altına iki düz xətt çəkilir. Xəbər ataydı da, bu da əsasdır. Bircə xəbər bircə dəfə asılı olur. Bu da nədən mübtədadan asılı olur? Qalan hallarda xəbər əsasdır. İkinci dərəcəli üzvlər xəbərə çəkilir bu. Xəbər, əslində xəbərin sualları, uşaqlar, xəbərin sualları bütün əsas nitq hissələrin suallarına xəbərli şəkildə çatdırıq, ondan olur xəbərin sualı. Yəni, məsələn, ismin sualı kim, nə, haradır? Xəbərli şəkildə çatdırım kimdir, nədir? Feilin sualı nə etdi, nə oldu? Xəbərli şəkildə çatdıraq nə etdi, nə oldu? Ümumiyyətlə, onsuz da təsriflənən feillər xəbər olur da. Gəl keçək biz birbaşa xəbərin ifadə vasitələrinə. Xəbərin ifadə vasitələri iki cür olur. Bir, ismi xəbər var. Bir də feil xəbər var. İsmi xəbər adlarla ifadə olunur. Adların suallarıdır. Adlar. Adları da biz nitq hissələr dərsində öyrənmişik. Şəxsi, sövm, sifət, sayı, əsas nitq hissələrin sualları. Sadəcə indi adlar deyəndə bir adların içərisində feil də daxildir. Amma indi biz feili feili xəbər götürürük. Feilin sualları feili xəbərdir. Feilin sualları. Təsriflənən feilin suallarıdır. Yəni nə et, nə ol. Müxtəlif şəkillər qoşulur da buna. Nə etdi, nə edəcək, nə olacaq, nə olmalıdır. Müxtəlif feilin şəkillərinin şəkilləri yoxdur. Malum əli əsası. Feilin sualına qoşulur və feili xəbər olur. Feilin sualına cavab versək feili xəbərdir. Yerdə qalan başqa nitq hissələrin suallarına xəbərli şəkilçi qoşulsa olacaq feili, ismi xəbər. Məsələn, ismi xəbərə məsələn tutaq ki, kimdir? İsmi xəbər olacaq. Məsələn, neçədir? Yenə də ismi xəbər olacaq. Bəzən elə bilirlər ki, ismi xəbər deyəndə ancaq ismi olmalıdır. Təkcə isimin sualı yox, sifətin, sayın, zərfin, bunların sualları ismi xəbərdir. Neçədir? Məsələn, hara yadır. Bu da ismi xəbərdir. Hara yadır. Özür, təkcə dırdır yox, aməm, sansən, xəbərlik şəkilçiləri. Adların suallarına, ya feilin sualından başqa, yerdə qalan adların suallarına xəbərlik şəkilçi qoşulsa ismi xəbərdir. Bu qədər rahat. Siz əgər ismi feili xəbəri qatışdırsa, bircə bunu bilin ki, feili xəbər feilin sualına cavab verir. Qutardı, getdi. Yerdə qalan sualları ismi xəbər götürəsin. Sən birin əzbərə, yadında qalmır birin əzbərə. Feili xəbər feilin suallarıdır. Feilin sualına cavab verməyən, amma xəbərin şəkilçi olsa, deyirsən ismi xəbər. Bu qədər rahat. Məsələn, deyirəm ki, mən danışıram. Bir dəqiqə deyirəm ki, bu Nicatdır. Baxın, iki dənə cümləni yazmışım. Birinci xəbəri tapırsınız, mübtəda əsasdır, düzdür. Amma birinci xəbəri tapırıq həmişə. Mən danışıram. Danışıram. Sual verin. Nə edirəm? Danışır. Nə edirəm? Nəyin sualıdır? Feil. Qutardı. Feili xəbərdir. Düşünmür daha. Feili xəbər. Feili sualacaq verin. Kim danışır? Mən. Bu mübtədadır. Bu Nicatdır. Kimdir? Nicatdır. Kimdir? Nəyin sualıdır? İsmi xəbər. Feili sualı deyir ki, atın bunu ismi xəbərə, qorxmayın. İsmi xəbərdir. Kim Nicatdır bu?
Mübtəda. Nəni bu? Tutaq ki, bu 5-cilərdir. Ya 5-cidir yazaq. Bunlarla ismə yazdıq, ona görə buna yazaq. Bu 5-cidir. Sual verin. Neçəncidir? Neçəncidir? Yenə də ismi xəbərdir. Bilirsiniz, niyə bu misalı yazdım? Yəni, elə bilməyin ki, ismin sualı ismi xəbərdir. Sifətin sualıdır. Feildən başqa, feilin sualı gördünüz, feili xəbərdir. Feilin sualı görmədinizsə, ismi xəbər götür. Görsən, bu sayda ismi xəbərdir. Danışan mənəm. Sual verin. Kimə mənəm? İsmi xəbərdir. Adil oldu mu? Belə. Yəni, ismi xəbər, feili xəbər çox asandır. Sonra nə edeyim? Keçək, bəzi dilimizdə bəzi sözlər var ki, xəbər vəzifəsində işlənir. Bunlara söz xəbər deyilir. Xəbər vəzifəsində işlənir. Amma onlara sual vermədən ismi xəbər götürəsin. İsmi xəbərə bildik ki, adların suallardır. Ancaq suala cavab vermədən bəzi sözlərə ismi xəbər götürəcəyik. Baxa, silim bunu. Lazım dərsə olur. Səhəmi sözlərdir. Onlar hansı sözlərdir? Var, yox, lazım. Qələmim yaxşı görsənir, qələmim. Bəzə elə bir açıq deyir. Var, yox, lazım, gərək, bəz, mümkün. Dilimizdəki bəzi sözlər var, yox, lazım, gərək, bəs, mümkün. Bu sözlər ismi xəbər olur. İsmi xəbər. Və suala cavab vermədən, heç bir suala cavab vermədən birbaşa sən bunu ismi xəbər götürəsin. Məsələn, deyirəm ki, mənə sən lazımsan. Lazımsan. Mənə. Mənə sən lazımsan. Xəbərə sual verək. Lazımsan. Suala cavab vermən olur. Mənə sən lazımsan. Lazımsan. Xəbər. Sual vermədən birbaşa ismi xəbər götürəcək. Kim lazımdır? Sən. Mübtədə. Hansına deyək? Varı deyək. Onda kitab. Onda kitab var. Sual verin. Sual vermək olmur. Var xəbər. Nə var? Kitab. Mübtədə. Dedik aşağılar. Belə, xəbərləri sual vermədən, yəni məsələn, tutaq ki, gərəkdir. Bu, mənə gərəkdir. Xəbər olmaq, gərəkdirin altına xəbər götürəsin. Bəs sözünə, bəs kifayətdir mənasında da deyirəm ki, nümunələrimiz bəsdir. Bəsdir xəbərdir. Altına xət çəkəcəksiniz, xəbər. Suala cavab vermədən. Özdə necə xəbər götürəcək? İsmi xəbər. Fida, deyirəm ki, səndə test yoxdur. Xəbərə sual ver, qızım. Verim, isim. Sağ ol. Verim, görüb kim buradadır, yoxsa yox. Yoxdur. Nə yoxdur? Test. Bəli. Xəbərə sual vermədən ismi xəbərdir. Elimin testində var idi, deyir ki, bu mənə lazımlıdır. Lazımlıdır. Burada? Yoxdur. Bu yazım mənə lazımlıdır. Uşaqlar bunu götürdülər. Elə sırası görən kimi götürdülər bunu. Amma sən bunu götürməyəcəksən. Lazım sözünün sualı yoxdur. Lazımlıdır. Lazımlıdır. Necədir? Necədir? Bunun sualı var. Lazımlıdır. Nə bu? Kimə mənə bu istəmanlı? Lazımlıdır. Bunun sualı var. Lövi var. Biz deyirik ki, var, yox, lazım, gərək, bəs mümkün sözlərinə sual vermək olunur, ismi xəbər götürülür. Aydın oldu mu? Diqqətlə baxsan. Başa düşmədi. Nəsə diqqətlə baxdım. Mümkün əməkdir. Mümkün. Deyirəm ki, bu dərs öyrənmək mümkündür. Mümkün demək mümkündür. Sual vermədən mümkündür. Mümkündür. Sual vermirsən, necə mümkündür? Yox, bu dərsi öyrənmək mümkündür. Mümkündür, nə? Bu dərsi öyrənmək. Mümkündür də, yəni olur. Baş tutur, mümkündür. Sual vermədən mümkündür, deyəcəksən. Bildiyə uşaqlar, belə, bunlar oldu, suala cavab. Bir də bunlardan əlavə, ümumiyyətlə desək ki, hansı, nələrə sual verə bilməzsin? Bir bu altı sözlərə, bir də ki, sual əvəzliklərlə bəli. Çünki sual əvəzlikləri elə onsuz da sualdır da. Məsələn, deyirəm ki, bu
Nəyidir? Sual. Bu nəyidir? Nəyidir onsuz da elə xəbərin sualıdır da. Feilin sualıdır, feildə xəbər olur. Deyirəm ki, bura haradır? Haradır elə xəbərdir də. Yəni, sual əvəzliklərinə sual vermədən kim gəlmişdi? İstəyir mübtədaya yazın. Kim gəlmişdi? Kim gəlib? Buradan qısa olsun. Nə edib gəlib? Kim elə mübtədadır da? Yəni, mən buna nə sual verim ki, elə sualdır da özü. Bir sual əvəzliklərinə sual vermək olmur. Hansı cümlə özvünün sualıdırsa, onu götürürük. Bir də var, yox, lazım, gərək, bəs mümkün ismi xəbərdir, sual vermədən ismi xəbər götürürük. Aydın oldu. Sonra gəldik, xəbərlər də quruluşca sadə mürəkkəb olur, mübtədalar kimi. Sadə eyni ilə bayaqçı kimidir. Bir nitq səsidirsə sadə xəbər, söz birləşməsidirsə mürəkkəb xəbər. Mən yazdıqlarım indi təsadüfdür, amma yenə hamısı sadədir. Baxın, gəlib nitq səsi, söz birləşməsi deyil ki, sadə xəbərdir. Lazımsan sadə xəbərdir, var, lazımlıdır, yoxdur, neydir, sadə xəbərdir. Çünki bu... Əvəzlikdir. Söz birləşməsi deyil ki, nəyidir? Ona görə sadə xəbərdir. Mürəkkəb xəbər olmaq üçün gərək söz birləşməsi olmalıdır. Tutaq ki, nə deyim sizə? Deyim ki, vətəni qorumaq hamının bunu silin daha. Hamının borcudur. Borcudur. Nədir? Hamının borcudur. Nə hamının borcudur? Vətəni qorumaq. Hamının borcu, oğul, uşağa deyilən söz verməsin. Hə, deyilənini cəsb etir. Borcudur. Hamının borcu. Neçənci növdür? Üçüncü növdür də, yəni ismi birləşmədir. Hamının borcu, söz birləşməsidir. Söz birləşməsi olduğuna görə, bu mürəkkəb xəbər. Vətəni qorumaq hamının borcudur. Hamının borcudur xəbər. Nə hamının borcudur? Vətəni qorumaq mübtəda. Mübtədan da mürəkkəb mübtədadır. Xəbərin də mürəkkəb xəbərdir. Çünki hər ikisi söz birləşməsidir. Aydın oldu uşaqlar. Belə. Bir de sonuncunu deyim, rəyimdə qalmasın. İdi, imiş, isə hissəcikləri var. Onlar cümlənin mürəkkəbliyinə, sadəliyinə bir zərəri yoxdur. Məsələn, deyirəm ki, nə deyim, deyirəm ki, gələn Əli idi. Ha, mənə. Bəli, səni yazıram oğlum. Gələn Əli idi. Sual verin, kimin idi Əli idi? Xəbər, kim Əli idi, gələn, mübtəda. İdi, bunun mürəkkəb sadəliyinə heç bir ziyanı, o, heç bir bu, heç bir şeydir və yəni heç bir zərər gətirmir. Əli sadə söz deyildi, sadə xəbər deyildi. İdi imiş qoşulanda yenə də sadədirsə sadədir, mürəkkəbdirsə mürəkkəbdir. Əli idi sadə xəbərdir. Niyə sadə xəbərdir? Çünki baxı söz birləşməsi deyil, idi imiş isə hissəcikdir. Bir də aşağı deyirəm ki, danışan mənim müəllimim idi. Kim idi? Mənim müəllimim idi. Bu mürəkkəb xəbərdir. Çünki mənim müəllimim söz birləşməsidir. Orada idi söz birləşməsinə qoşulub. Yəni xəbər söz birləşməsinə görə mürəkkəbdir. Buradakı xəbərin idini çıxardıran sadə xəbərdir. Aydın oldu. Hamısını başa düşdünüz? Problem yoxdur ki. Tamam.